Üzümü tuturam həyatdan narazı insanlara. Torpağa milyonlarla toxum səpilir və yalnız bir neçəsi öz bəhrəsini verir. İnsanda isə bu biraz fərqlidir. Milyonlarla toxumdan yalnız biri qalib gəlib həyata göz açır. Yaşayırsansa, demək ki, artıq şanslısan və güclüsən. İtirəcəyin heç bir şey yoxdur. Həyat sənə tamamilə havayı verilib. Kiçik bir misal çəkim. Həyatdakı arzularınız bu göyərçin kimidir. Onu tutub saxladıqca o azad ola bilmir. Buraxın azadlığa. Öz arzularınız. Uşla! Belə arzunun içinə poxu.